Ya İmam saçıldım bir dən duasın deyim sizə. Ya munā qulūbil mushtāqin. Ey müştəqların, müştəq yani şövqdə. Ey müştəqların qəlbinin arzususu olan Allah. Hədislərdə keçib bu kəlmə. Hədislərdə keçib bu kəlmə. Özünüzün məhəbbətini buna inanıdın, imtahanını görün hansı həddədir. İlk sözümə deyirəm. Elə ki, səndə şövq yarandı, onu istədin istədün rəğbət yaranır, artıq sən niyyət oyanır səndə, ona tərəf hərəkət etmək istəyirsən. Daha sonra ünsiyyət qurursan, daha sonra buyurla qəlbində bir xof yaranır, qorxu. İtirərəmmi bunu? Bu da bir qəribə bir haldır. Tapıb tum itirər, amma bunu xof deyirlər. Ünsiyyətə qurmusan, indi Allahdan qorxursan, içində var, gedir gedir-gəlir ay Allah birdən. Mən naqissəm, kamil. Deyirsən, sən naqissən, getmə məndərgahımdan. Niyin yaram mən? ona dilə xof. Bu, məhəbbətin yaratdığı bir şeylərdir ya. Daha sonra daha sonra nə yaranır? Riza, razılıq. İnsan Allahdan razı olmağa başlayır. Bu məhəbbətin yaratdığı bir şeylərdir. Bax dedim sizə, baxın ruhunuza. Şövq, niyyət, ünsiyyət, üns, xof, rıza, razılıq. Bu bunlar yaradır insanın içində. Bu ruhiyyəni görnə qədər dəyişir insanda bu məhəbbət. Nə qədər də eşid. Amma burada bir sual çıxar, qardaş, deyərsən ki, mövzu yaxşı mövzudur, amma biraz çətin mövzudur. Bizə bir rahat yollar dilən ki, qəlbimizdə Yaradanımıza qarşına yaransın, bəşöv gərans yolund dinə. Mən sizə hədislərdən yolun deyirəm. Neynə söz içinizdə Allah'a qarşı rəğbət hiss oyanar. Yoxlaya bilərsiz inşallah. Hamlıqla yoxlayağın. Hətta bunu Davud peyğəmbər nə ikisuzdə sual yarandı. Davud peyğəmbər Allah'a sual verir. Necə eləyək ki, şövq yaransın? Nəyin yey? Yolun adı. Ya Rabbi, bi manalun minke hazır. Ya Rabbi, ələmi bu müştaq insanlar, bu şövqlü insanlar da bu necə yarandı? Davud peyğəmbər deyir. Cavab verir Allahımız ona buyurur. Vələ xələvat bi və münacatuhum li. Mənlə xəlvət elə söz şövq yarandırır sizdə. Xəlvət. Həddən bir coşuya çəkəndəsən heç kişiyə uzu. Halı yatıb sən oyaxsan da. Buna xəlvət deyirlər. Gecə namazı ən yaxşı nümunəsidir vallahi. Gecə namazı nə qədər dimişəm. Allah hamımıza nəsib əlasın. Hamımıza. Xəlvət xəlvət şövq yaradır. Bunu Allah özü deyir. Ba birbaşa Allah deyir. Həcisi quçsudur. Gecə namazı şövq yaradır yuxuyaq da belə yəni nə olar ki biz qalxağərdən bir gecə yaradır insanda bir şevq edir. Və xəlavat, xəlvətlər və munacatuhum li mənnə danışma var. Nəcva, nəcva da bilirsiniz nədir? Pıçıldamaq. Adam pıçıldayır da xəlvətdə olanda heç kəs eşitmir. Xəlvət insanda yaradır. Şevq yaradır. Rəğbət hissiyarıdır. Bilirsən nə baş verir insanda? Allaha rəğbət hissı oyandı. Belə deyə də o insan bir halı deyir amma ha, insandakı Allaha rəğbət hissı oyandı. Sevdin ki onu, bizə nə olur? O day mənə belə deyə salam vermədi, bu mənə baxmadı. Bu, bu qədər yaxşılıq etdim, cavabımı vermədi. Bular hamısı səncə ölür. İtirə bular hamısı. Sən elə bir varlıqla münasibət qurumsan ki, buna heç belə Bu nə dinləmədirsənə? Gör kimi toplamışam. Bir də belə belə düşürdüm mövzunu başa düşmək üçün də İmam Zaman ağa səndən ünsiyyət kursa, məsələn otursa həmsöhbət olsa səni həm bu indi zehnimə gəldi. Bir də İmam Zaman ağa səninlə həmsöhbət olsa, nə hal ağalarsan da falan kəs məndən danışdı, danışmadı. Salam verdi, durdu ayağa durmadı, sənin narahatə gəl. Sən fikrini orada yəti. Hardasan? Tonlandan sanda <laughs> nə bilirsiz mövzunu deyə bildim sizə yenkə? Yəni hə? Ba insanda bu yaranır, bə, bu hal, bu ruhiyyə. Allahla ünsiyyət yarandı, bə, sıxılmırsan da o biris mənada. O məndən yo kim nə, nə alışır. Hazreti Musa ki bükdə əziyyətlərə dözdü, bilirsən ya dözdü, çünki Kəlimullah idi. Allahla danışırdı. Haçan istəyirdi, qapılar açılırdı, söhbət eləyirdi sıxlar. Vallah onun dərdi üstümüzə gəlsədi çox sıxılardıq. Dərdin deyim sənə gövümü gecə ilə çıxartdı ümmətini. Gəldi çatdı çaya tərəf. Nil çayı arxadan gəlir kim düşmən. Firun gəlir də Firun, ən rabbukumul əla gəlir. Qoşnu ilə gəlir. Nə arxaya qaça bilər, nə qabağa qaça bilər. Bu məqamda dosta ehtiyac var axı. Dost adama ürəydirəy versin də narahat olmaya. Nə olar, olar. Bu məqamda bunlar da bunu demir. Deyir, ay Musa, nə günə qoydun bizi sən? Dost da belə deyir. Belə gitdilər də çoxu. Neynədün ə bizi? Saldın oyuna. Oturmuşdu da gülcüm yaşayırdıq. O anda, o anda qaydır deyir ki, inna ma'a rabbi, səyəhdini. Mənim rəbbim var e. Baha, bu sözə baxam, bu bu adam yaşaya. Inna ma'a rabbi, rəbbim var mənim. Səyəhdini. O istəsə əlimdən tutar, heç kəs mənə içə bilməz. suttu əlindən keçirtdi nil çayını keçən ki mə'tərefə gördülər a necə firon qərq oldu ətrafı qərq oldu çıxdılar o tərəfə 40 gün Musa getdi turdağla 40 gündən sonra gəldi dillər biz büt istəyirik bunlar nə nəsə Musa nə böy dərddi bu dərd erzən olur ayalar analar mə diyirlər də bu övladı vullab başa saldım oturdum sohbətə, ona söhbət elədik. Bizim də düzələr bu. Mən dedim düzələr bu. Üstündən 5 gün keçib yenə mən kədamdı bu. Nə qədər təsir elir sənə? Musa buna bulara möcüzə göstərib. 40 gün keçib, 40 gündən sonra Allahın möcüzəsini görənlər deyib biz bütün istəyirik. Bəs bu necə bacardı? Papu dedi. Bu gəlirəm babu o nöqtəyə. Çün Allah annanki ünsiyyət düzəldi. İçində ona qarşı rəğbət isə oyandı, şövq yarandı. Daha bu dünya səni sıxmır, ruhun çox böyükdür dünyadan. Çox böyüksənə. Salam verdin, nə olacaq? Vermədin, nə olacaq? Hə, vermə. Ruhumuz çox cilcizdir, ona görə hər şeydən sıxılırıq, dərtdir. Birin dedim sizə, xəlvətlər Şevq yaradır. İkincisini deyirəm sizə. Davud peyğəmbərə deyir: "Bi husn-uz-zən." Davud. "Husn-uz-zən olsun." Xüsusilə də Allaha. Allaha qarşı bəd-güman olma. Rəbbinə qarşı bəd-güman olma. Niyə bunu mən elə deyirəm? Hə? Bu e, to əlimdə mənası nədir? Doğrudan düzələcək Allah istəsə heç də yaxşı olmayacaq. Allah qarşısında şübhə yox olmunur. Bu səbəb olacaq ki, qəlbində o içində rəğbət hissə olar. Amma Allahı həmişə xoşgümanlı olasan, yəni mən səni tanıyıram. Mən səni bilirəm. Mən səni çağırsam, sən mənə cavab verərsən. Mən Səmətənə qoymazsan. Çünki innəki səmiə duə, duanı eşidən Allahsansa. Allahın bir adı nədir? Səmi, eşidən. Əsmail-üs-Hüsnan amirid. Nəsib olsun mənə dualıyım, mən bir niyyətim var. Deyim ki, dualı yəsiz də, deyirlər hərdən bəzi şey danışanda Allah vermir. Amma mən deyim dualı yəsiz. Ramazanda istəyimin budur, bir Əsmail-üs-Hüsnandan şərh verim. Allahın adlarından söz, duanın üncəsi nəsib olsun. İndi ola bilər başqa niyyətim də var, ha? başqa mövzular da var. Mövzular da ola bilər olsun. Hər halda Allahın adlarını araşdırın. Səmiid də Allahın adı, eşidən. Eşidənin kimi mənası var. Bir var eşidən. Bizdə eşidənin bir başqa mənası var. Bir söz nədir? Hərdən deyir, "Filankas məaşıdır." Deyir, "Bu." Deyir, "Mənə narahat olma, məaşıdır." Heç də mənim adı. Yəni eləyəcək. Mən sözümü geri götürməz. Allahın adı çivarə Səmi, eşidən. Yəni daha çox ikinci mənaddır. Birinci məna öz yerində. Allah Səmi idi, yəni məni eşidir. Yəni məni nəmaz cavab verəcək. Nəyə indi bu mənaddır? Ya məsəl mən də eşidirəm, o da eşidir. Səm inəmir mənasıdır eşidir. O mənə qulaq eləyəcək. Quranda ayəsi var, deyir bir yaşlı qadın idi, Mücadelə surəsinə baxarsınız. Həyat yoldaşı ondan boşanmaq istəyirdi, aralarında bir mübahisə düşdü. Deyir bunlar bu gəldilər, gəldilər peyğəmbərin yanına, ayə belə nazil oldu. Qat semiya Allah qawlallati tucadiluka fi zawciha wa teshki ila Allah buyurur Allah Teala, deyə Allah eşitdi o xanımın səsinə. Xanım qoca bir qadın idi. Dikişi də ondan ayrılmaq istəyirdi. Deyir xanım, deyir ki, da mən yaşlaşmışam, bir şəhnuzulu vəladı. Övladlarımız da var, yaşlaşmışam. Bu indi məni atıb istəyir başqası ilə ailə qursun. Məni atır, söz budur. Əsas bunun deyə istəyirəm. Ayədə belə nəaz oldu. Qat semiallah qoləlləti. Allah eşitdi o qoca qadının səsinə. Eşitənəm anada. O məndə yox, osu belə eşidirdi də. Di bu bürsə məndə eşidildi, cavabım verdi. Orda bir hadisə baş verdi, içim yor. Allah eşidir məndə bu mənalada. Bu cümlə baxın, Allah eşidir. Biz rükudan qalxanda deyirik ha, Subhana rabbiyal azim və bihamd. Ditan sonra deyilə, Səmi Allahu. Demən, Həmidəhu. Allah eşidir. Yəni hansı məndə? Nə idi məhsan? Yəni Allah bu həmdimi eşidir? Hansı məndə eşidir? Yəni cavabını verə mənim. Muhamdin cavabını ver də mənə, nə olar? Nə verəcəksə namazda elə ver mənə. Allah Zəkəriyaya namazda vermədi Yəhya'nı. Allah Zəkəriyaya Yəhyanı namazda verdi. İnna nubəşşiruke bi-ghulamin. Namazda mihrabda namaz qılan yerdə dedi sənə bir dənə övlad verdi. Namaz danışmaqdır Allahla, danışdı Allah onunla. Nə oldu Yəhya? Zəkəriya sənə Yəhyanı verdik. Baxın əyət var imsailətəndir o ya şəm ağ lazımdır da bunların bir də budur əziz qardaşlarım bir də budur şövqün yaranması Allah'a qarşı bət hüqumən olmayın dua ilə səm cavab verir verə niyə vermir niyə vermir ki Allah verən əli var Allahdan istəmək lazımdır